Hər vaxtınız xoşdur dəyərli kanal izləyicilərimiz. Masazır kəsəbəsində tam keyfiyyətlə inşa olunmuş böyük bir həcmdə olan, 2 otaq yuxarıda, aşağıda da 2 otağa yararlı belə bir həyət təqdim edəcəm. Heyət evi hal-hazırda yuxarısı təmizdir, gördüyünüz kimi çiy avardılıb. Yəni bu qaydada da verilə bilər, tam təmirlə də verilə bilər. Tam təmir o nəzərdə tutulsa yuxarısı təmirli şəkildə verilə bilər. Həyətin tam ətə düzülə bilər. Yaxınlığında orta məktəb var, Masazır yoncalıq deyilen ərazidə yerləşir altına gördüyünüz kimi belə bir boş ərazisi var. Beton kəmər atılıb. Aşağı hissədə yaşama yararlı şəraiti var. Yəni onu bildirim ki, bu hissədə hamam otağı yaratmaq olar, bu hissədə mətbəx yaratmaq olar və giriş hissəsidir. Evin bu qaydada qiyməti 56.000 manata deyilir. Tam təmirli qiyməti 60.000 manata deyilir. Belə desək, gələcəkdə burda aşağıda tam şəkildə ev yaratmaq mümkündür. Sinin hündürlüyü çünki 3 metrdən çoxdur. Qaz, su şəbəkə var, kanalizasiya var, mərkəzidir. Bir daha təkrar edəsəm vurğulayım, yaxınlığında təzə orta məktəb var. Yerləşməsi rahatdır, market var. Yoncalıq deyən ərazidə 569 nömrə marşrutda var. Avtobus birbaşa avtovazal metrosuna gedir. Evin həcmi böyükdür. Yəni evi mətbəxi də böyükdür. Göstərəcəm yuxarıda anşarətə. Burada bizdə kombi xətti çıxışı xətti verilib bu hissədədir. Hey, itinə bu hissədən rahat şəkildə uzaqda maşını saxlaya bilər, burada oturuqdurma yeri də qalır və qalxan yuxarıda olan şəhərə təqdim edirəm. Və belə bir ümumi görünüşü var, ətraf yaşayışlıdır və orada məktəbdir. Orada gördüyünüz böyük məktəbdir. Yaxın vaxtlarda fəsl iş olacaq. Daxil olmuşuq təhli hissəsindəyik. İşin çox hissəsi görülüb. Yəni aboya, divar kağızına hazırdır divarları. Bu hissədə böyük bir mətbəximiz var. Evin yuxarısında kombi xətləri çəkilib su xətti, qaz xətti çəkilib, cəryan fətti çəkilib. Müəyyən qədər iş qalıb, cüz bir miqdarda iş qalır. Yəni 56 minə bu qaydada veriləcək. Sənədlərimiz var, çıxarışdır və 60 minə də tam təmir ediləcək. Evin eni, uzunluğu 8.5-in 10-dur. Bu da qonaq otağımızdır, həcmli qonaq otağıdır. Tavan hissəsi gördüyünüz kimi fiqurlarla işlənilib, böyük pəncərə ayrılıb, kombi xətti çəkilib, tam hazır. Döşəmə laminatın döşəmək, tiqadların qoyub divar çağızını vurub yaşama salmaq çox rahatdır. Burada da bizim yataq otağımızdır. Həcmlidir, yəni kiçik yataq otağıdır. Yuxarıda 3 otaqdır. Qan 3 otaqdır, aşağıda da 2 otaq çıxartmaq mümkündür. Lazım olsa aşağıda 3 otaq da yaratmaq olar. Alıcı maraqlı olsa gəlib yerində baxandan sonra tam ətraflı məlumat də veriləcək və qiymətlə bağlı endirim də əldə olacaq. Bu yuxarı mərtəbədə sonuncu göstərəcəyim yer hamam otağıdır. Və belə divar şka turlanıb, yəni sivanıb, kanaliz sıx çəkilib, su xətti çəkilib. Demək olar cüzi bir miqdarda iş kimi. Bir də qiymətə çıxırsam deyim ki, 56 min manata bu qaydada verilir. 60 min manata yuxarı təmirli, həyəti də tam etdən tam təhvil veriləcək. Sənədli evdir, kommunalların hamısı da var, mərkəzi kanalizasiyası da qoşulub. Sonuncu izlədiyiniz üçün təşəkkür edirəm.